Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Hər kəsə salam, Triginta Septem kanalında bu möhtəşəm Stray oyununa baxırsınız. Sizin əvvəlki videoya rəylərinizi gözləmədən bir dənə də bölüm çəkmək istədim. Uzun bir bölüm çəkmək istədim ki, niyə də yox, çünki ürəyim oyunu oynamaq istəyir. İndi bilmirəm sizlə ya sizsiz, amma bu oyunu oynayacağım da. Yəni, əvvəlki videoda biləcəyik. Yəni, birinci videomu paylaşmamışam hələ. Deməli, burada nəsə böcəklər var idi keçən dəfə. Buradan tullan bura. Buradan bura. Deməli, ölü şəhərə gəlib çıxmışıq. Keçən bölümdə dediyim kimi. Nədir bu? Kamera. Diyan. Buna baxın, Meldiran baş əyir. Baba, nə zordur. Nə babat da bu. Mən Meldiran kamera orada baş əyir. Zor. Deməli, keçən bölümdə dediyim kimi postapokalipsiz sayılar. İnsanlar ölüb, geriyə qalır robotlar, bir də pişiklər. Bir də bu qəribə varlıqlar. Yekə gənə oxşuyur, amma gənə deyil. Məsəl, bu nə də? Hə, robot. Getdik. Nə zor idi, ala kamera miau eləyirsən. Görən kameranı idarə edən kimdir? Suni intellekt yoxsa? Oh! Bak tapdım, nəyisə yox. Nədir bu? Bunun üstünə çıxdım. Bunun üstünə niyə çıxdım? Sual. Bura tullanmaq olur deyə, hə? Ay, gözlə, qayıt. Öylə zor deyə, tullananda səslər zatda çıxardı, pişik səslərdə, miau. Görmüşsünüz, pişik arası tullananda belə qəribə səs çıxardır. Bax, elə səsdən. Ona bax, baş əyir kamera. Göydəki ulduzlara bax. Diyan, ala, bu nədir? Ulduzlar niyə belə düzülüb? Diyan, ala, nə qədəm gələcəkdir bu? Ulduzlar niyə belə düzülüb? Help, köməklə. Köməklə deyir. Kimdir deyirən? Demək ki, insanlardan kimsə sağ qalıb, siyotakı. Gedək görəyə. Buradan kondisioner işləyir. Aha. Nəsə elə bil bizə istiqamət göstərir ki, köməklə. Yəni, help boydur. Məni təqib elə pişik. Aha, maraqlıdır. Sən o. Yaxşı, gözlə görüm. Buradan bura tullanmaq olur. Qəşək. Bura harad belə. Bu nədir? Deyən, orada götürmə işarəsi var idi. Ay ya Allah, bir dənə bura baxın, ağzında vedrə ilə. Can, ay ya Allah. Bu məqsədi nədir yaxşı bu vedrəni götürməyimizin? Su doldurmaq ardansa, su səsi eşidirəm. Amma görmürəm hara. Ay ya Allah, dayan, vedrəni mən nəyə qayrım mən? Başqa keçid yoxdursa, yüzə bilirəm hara getmək lazımdır. Bu elə. Bıraq. Mən elə gəlir ki... Yox, ölüb eləyirəm. Mən elə gəlir ki, bunu bıraxıram, o düşür ora. Qəşək! Məntiqim mənə xəyanət eləmir hələ də. Fikirləşdiyim şeydir bu. Bir şey kim salacaq bunu, bax. Ayda, nə zor də? Ay Allah. Nəysə, mən hiss edirəm ki, bu oyundan xeyli zövq alacaq oynayana qədər. Əsr pişik yəni oyunudur da, yəni bildiyin. Və pişik sevərlər. Əgər siz də mənim kimi bu pişikləri dəhşə çox sevirsinizsə, hətta insanlardan daha çox sevirsinizsə, bu oyuna baxmalısınız axıra qədər və oynamalısınız imkan varsa. Buna bax. Nə baba çaldır, ala bunları. Burası niyə saldım bilmirəm də, yəni mırta. Ümid edirəm hansı bir mənası yoxdur. Yəni, aha. Aşağı, yuxarı. Bir dənə kraska salmaq. Sal görüm.
Qəşəy, altdakı şüşə imiş, heç görməmişəm şüşə olduğunu. Oyun arada friz eləyir, yəni donur, kiçik donmalar olur. O da ki, normaldır, yəni oyun 2 gün bundan əvvəl çıxıb. Oh! Oy, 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 bağışlamaz. Bu nədir? Ah! Ay ya Allah, buna bax. Xalçan cırmaqlaya bilirsən. Sürətli eləyəndə sürətli eləyir, tez-tez eləyəndə. Yavaş yavaş eləyəndə ama böyle yavaş yavaş. Miau. Buna baxınız da, buna bak, kaskaya girdi, buna bak, izlər qalır. Buna bak, izlər qalır. Buna bak. Ne babatdı bu. Konkret düşünüblər de yani. Ne var burada? Heç nə yoxdur. Konkret düşünüblər yani bu detalları. Bu nədir? Aa, su içmək. Ya bir kimsə bizim üçün qoyub suyu. Strelka göstərir o tərəfə. Bu tərəfə göstərir strelka. Kimdir mən axtaran? Ümumiyyətlə, demək ki insan var sağ qalan, o da eləyən. Burada kamera var idi, ya yox. Yenə zır səs qadır. Özünə bak, özü də tərpənirəm ya o eləyəndə, ona bak. Ay ya Allah. Getdi. Getdi. Bu arada bəzən bina evlərində belə şeylər qoyurlar. Pişik düşür həyətdə gəzir eləyir. Sonra vedrə ilə də qalxır düşür. Lazım olanda qalxır. Lazım olanda düşür. Deyəm mən bura niyə çıxım ki? Burada mən niyə çıxım da verir bilər. O nə idi la? O nə idi elə? Aha yoxdur bu tərəfdə istiqamət. Gözüm. Ah! Demek ki robot da bizi köməyə çağıran. Qorxdu pişik. Mən də qorxardım. Nə deyir bu? Onsa başa çıkmıram. Vso öldü. Aha. Ne oldu? Bu niye öldü? Buydu bizi çağıran kömeye. Kömeye bu çağırıcısı niye öldü? Ne yazıb ora? Hop, yoxsa move deyir. Tərpən. Yoxsa ümid. Neyse, her neyse git. Çıx yuxarı. Buradan belə. Buradan da belə. Deməli hələ var. Hələ qabaqdadır bizi axtaran adam. Ya varlıq, bilmək olmur. Bak o nədir o kər... Oy, oy, oy. Kərtənkələ deyilir, nəsə gənə yoxşar bir varlıqdır. Uy da, nə qədəmdilər ə bunlar? Oha, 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 oha! Yox, səhv elədim! Pişik! Öldü! Bir hansı duymadı, ayda səhv saldım. Qaç, ay qaça bilirik, qaça bilirik. Getdi, ha, va, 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 olmaz. Konkret gənə kimi yapışırlar bunlar, buna bak. Yaxşı ki, azından bunları ata bilirəm üstümdən. Oy, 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 hara qaçıram? Yox, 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 yapışmayın. Olmaz, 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 üstümə çıxmayın. Gördünüz o axtırmanı. Bunlar nədir belə, bitki de elə bil, yoxsa həşəratdır mı, yoxsa nəsə qəribə varlıqdır mı? Ya yeni bir şeydir, bəlkə robotlardır, mənim xəbərim yoxdur. Burası çıxartdığı səslərdən robot oxşamırlar heç. Olmaz, olmaz, olmaz. Getdik, xilas olduq. Uş, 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 ayal, ayal, ayal. Aha, yox, vsotaki, aha, miyavla. Bunu mən miyav elədikcə bu cavab verir mənə, yəni bu robotdur nədir, bilmirəm. Mən elə gəlir ki, robot deyəcək. Yəni, çünki belə hakeri ilə məşğul olan insan inanmıram. Ümumiyyətlə, insanlar qalmayıb.
Qaldı ki, hakeriklə məşğul olan insan. Buradan ara. Deyəm, bu tərəfə də istiqamət. Aa, yox, o tərəf deyilmiş. O tərəfə gediləcək yer deyilmiş yəni. Buradan da bura. Aha. Buradan da fırt səsi eşitdim, xoşuma gəlmədi. Deyəm, buradan hara? Bura yol deyil. Onda buradır da yəni. Aha, gördüm. Bu tərəfə yox. Assassin's Creed-lə səhv saldım oyunu, hə? Assassin's Creed-lə səhv saldım oyunu bir anlıq. O tərəf, hə, düz. Belə deyim də hər şey intuitiv təsindir. Yəni başa düşmək olar hara getmək lazımdır. Və mənə əslində xoşuma gəlir. Düzdür, dediyim kimi platformer qarşığı bir oyundur. Fikir verin, məsələn, mən bura hoppanmaq istəsəm hoppana bilmirəm, yəni. Amma məhz işarə göstərən yerə hoppana bilirəm. Yəni bir növ platformer mexanikasını sadələşdiriblər kifayət qədər ki maraqlı olsun. Daha doğrusu asan olsun, asan olsun. İndi marağı da öz yerindədir məncə. Getdik. Hoppan buradan, buradan bura. O tərəfdə nəsə var, bilmirəm var ya yox, amma gedirəm bu tərəfə. Çünki Strelkov tərəfi göstərir, görürsünüz. Elə bil, istiqamət göstərən yerdə həmişə işıqlar yanır. Vso, hara girdim bura, haradır? Çamaşır xana yoxşuyur şeylər demiş. Çamaşır anı, tühlər demiş. Aha, belə hara? Miyavla. Aha, o tərəfi göstərir. O tərəfə mən necə gedim? Aa, başa düşdüm. Buna baxın. Buna baxın. Miyaldamaqla elə bil mənə robotdur ya nədir bilmirəm də indi hər nədir. Mənə elə gəlir ki, robotdur deyə robot deyəcəm. Robot bizə istiqamət göstərir işıqlarla. Bax. Düz getsən. Getdik. Bu belə. Deyəm, buradan hara gedək? Belə mənə maraqlıdır sadəcə hara gedə bilərik. Ay Allah. Biz siz niyə çox ayallı eləyirəm? Mən həmişə pişik saxlamaq istəmişəm, amma həyatımdakı şəraitim, həyat tərzi mənə imkan verməyib buna. İndi belə məsəl üçün hər şeyim var şükür, amma yenə də... Oy! Yenə də pişik saxlaya bilmirəm şükürə. Yenə də pişik saxlaya bilmirəm, çünki evdə tək qoyub gələ bilmirəm. İşimdən asılı olaraq birdən olur ki, heç evə də gəlmirəm. Elə saatda gəlirəm ki, evə gəlməsəm ondan yaxşıdır da yəni. Ona görə də çox heyf. Aa, bir gün mütləq. Ona görə də azından bu oyunu oynayım. O pişik həvəsimi bir növ qurdumu töküm nətər deyərlər. Eləm deyirlər, alınəm, bəlkə o... Elə demirlərsə bu dəqiqə yəqin çox anormal bir ifadə işlətdim. Deyəm, buradan hara? Buradan hara? Buradan yuxarı yəqin onda. Bunda itələ. Qarşı tərəfə. Getdik. Getdik. Bu oyun bir daha sübut edir ki, həmşirlər çox ağıllıdır. Bəzən insanlardan da daha ağıllı olur. Buradan belə. Çünki insanlardan ağıllı olmasaydılar, yəni insanlar öldüyü kimi bunlar da ölərdi. Qalmazdı heç biri. Amma pişiklər qalıb gördüyünüz kimi, insan isə hələ görməmiş. Aha, buradan bura, buradan bura, buradan da bura. Buradan da yuxarı. Çıx yuxarı, buradan belə. Bunun üstündən, buradan da bu. Həh. Salam mülük, hə düz gəldik. Gözlə, yuxarı, deyən. Bəs buradan hara? Buradan bura. Yaxşı. Oy, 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 yıxılma. Buradan bu tərəfə. Bunun üstündə tullana bilirikmi? Tullandı. Oy, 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 məhs eləmə, məhs. Məhs deyəcəm buna. Çünki hamımız alışmışıq da, come on, yəni məhs sözünü işitməyə. Hə, məhsi. Gəb elə. Hələ bilmirik, dişi deyir ki, amma məhsi deyirik də prost.
Aha, bir dənə də ventilator, ora nəsə soxmalıyıq. Nədir bu? Ah, heç nə soxmalı deyilik, prosta tokdan çıxartdıq. Ağzımızda aparırıq bunu, birdən lazım var. Dairə. Dairəyə gəldim, çıxdım. Nəsə qəribə dildi, fikir verin. Oha. Hər şey sala biləm. Nəysə, dairə, dairə haradı bilmirəm hələ ki. Yata bilirik burada. Görünə rahat yer, dala ləzzət edir. Bir dənə pəncərə örtülü olsaydı. WC 99 kampus. Aha, kimsə hasa tələbənin otağıdır. Burası müasir inkişaf eləmiş texnologiyalarda şeyə baxın, kompüterə baxın yəni. Mən ölürüm. Monitora baxın. Xaladinik boydadır. Bu nədir? Həh. Uhuhu, kayf. Kayf. Bu arada burada məndə pultlar da vibrasiya eləyir. Mən o cırmaladıqca şeyi. Cırmaqladıqca şeyi. Nədə onun adı? Xalçanı. Buradan ara. Bunu görüm sala bilirəm. Mən o maraqlıdır. Oh. Mahnı yandırıb söndürə bilirəm. Qəşək. Çox ağıllı bir şeydir. Valla. Aha, ekranda görün deyir yardım gərək. Aha, biz de pişik kimi prosta. Bozuk veri, yardım gərək. İndirmək için gövdə gerekiyor, gövdə gerekiyor. Gövdə nə dala? Aha, bədən, kapıdan gir, aç, gövdə bul. Gövdə dediği o... Ha, robot bədənini nəzərdə tutur yəqin ki. Kapıdan gir, aç, gövdə bul. Buna nə zordur? Kapıdan gir, aç, gövdə bul. Yaxşı, yaxşı, yaxşı. Sən səndə. Kapıdan ara girim. Amıq, kapıdan ara girim. Kapıdan girməyə yerimi var, amıq. Aha. Kapıdan hara girim. Elə bir istiqam... Aa, gözlə görürüm kapıdan. Bəlkə burada nəsə tapmalıyam, qoşmalıyam, ya çıxarmalıyam. Hard disk. Gözlə, buradan ara çıxa bilərəm. Buradan çıxdım bura. Buradan bura. Buradan ara gedə bilərəm. Gövdə bul. Kapıdan bura, buranı deyir bəlkə. Hə, psixoteki buraymış. Çox səs çıxdı çünki. Buradım amıq. Yaxşı. Bu nədir? Bu nə verir bizə? Oha, 4 dənə şey tapmalıyam mən. Aa, 4 dənəsini tapmalıyam həqiqətən. Bax, 2 dənə. Biri orada yuxarıda. Düş aşağı. Aha, bir dənəsi də yuxarıda. Çox rahatlatıcıdır da yəni bu səsləri. Görsən ikisi də şey deyir ki, düzdür. Ay Allah. Tax bura. Aha. Nə açıldı? Qəşək. Nəsə knopkalaya bilirəm? Yox. Olmur. Gedək görək burada nə var. Aha, gövdə. Buranı deyirdin gövdə amıq. Başı qopdu. Aha, nə var onun içində? Qutunun içində heç nə yoxdur, amma bu nədirsə? Bu hara getməlidir? Bu nədir ağzıma aldığım pişiyin?
O hara getməlidir vəbşi? Maraqlıdır. Çox qəribədir. Elə bildim it kimi elədi. Ha, burdan hara, burdan hara? Nə bilim, qoy görüm bəlkə o tərəfə istəyir hardasa. Bəlkə bunun içində deyil, bu nədir? Ha, ha. İnanın ki təsadüfən tapdım. Vallahi təsadüfən tapdım. Nağara 3D printerdi. Aa, balaca robot. Dron. Balaca dron. Aa, bunu mən treylərdə görmüşdüm. Bu bizlə fırlanır. Bu bizim yeni dostumuz. Bizə kömək eləyəcək yol boyu. Ay Allah, bu tanışlığa baxın. Nə şirindir. Əsl pişik hərəkəti də yəni. Pişiyin mırıldamağını eşidirsiniz. Pişiklər əslində rahat olan vaxtı mırıldayır həmişə. Güvəndiyi vaxtı, rahat olduğu vaxt. Bu nədir belə? Nöqtə, nöqtə, nöqtə. X, Y, X, Y, yox. İş ayadı, özgürüm, təşəkkürlər. Ay, sən kömək istəyirdin? Kameralarımla, kameralarıma inanamıyorum. Ölü şəhərdə bir kedi. Ben adımı hatırlamıyorum. Belleğim bozu... Ne? Belleğim bozulmuş olmalı. Belleğ nədir? Belleğ yəqin hard disk deyir. Uzun süre... Belleğ şeydir də, məlumat saxlama yaddaş da bir... Hə, yaddaş. Uzun süre elektronik şəbəkədə məsur kaldım. Burada yaşayan bir bilgin için çalışdığımı hatırlıyorum. Bilgin, burada alim var imiş. Bilgin alimin. Burada bir alim işləyirmiş, ona işləyirdi bu robot. Şimdi bana B12 deyebilirsin. Diş kasamda öyle yazıyor. Yaxşı, öyle şehir təhlükəlidir, ama sen başının çarəsinə bakmayı biliyor gibisin. Hadi gidelim buradan, beni takip et. Not alone, yeni bize nalet verdi ki, tək deysin. Bu anahtar kapıyı açıyordu, o kadarını hatırlıyorum. Dur, ben hallederim, hə. Həll elə. Ah, biz idarə edirik deməli. X, Y, hə, bu da X. Ah. Çox iyi. Şarj şimdiden azaldı, buraya gəl. Aha, şarj alan oldu, nə tez azaldı şarjın. Bunu hep takman gerekecek. Nəyə ala? Ay Allah! Çıxartmağa çalışırıb. Bir şeyler de həmişə belədir. Nəsə belini takan kimi böyle uzanır. Bir şeyiniz varsa gedin, belə nəsə paltar fasan bir şey takmağa çalışın. Sıraz uzanacaq yerə. Buna bak, bu çan... Abi belə eləmə də. Alışmayıb, bir şey ona görə belə yerir, ona bak. Alışmayıb de belə yerir. Pişiyin bu arada belinə atsa skoç yapışdıranda da belə yeriyir. Belə çox gülməli vəziyyətə alınır. No, incitməyin çox pişiklərinizi. Özü yıxıldı, mən heç nə eləmədim. Alışmayıb da pişiyə ona bax. Belimizdəki robot bizdən deməli zarətqə yığır. Bizdən yox da, yəni bu qabın içində. Bu eyni anda bizim çanta rolumuzu oynayır. Mən belə bildiyim qədər. Aha, ət diş görüm. Qalx ayağa. Bu sırt çantası senin gibi küçük dört ayaklılar için tasarlandı. Çok mu rahatsız? Bir şey görürsünüz, şikayetlenir ki rahatsızdır. Dert eləmə, alışırsın. Anahtarı dijital formatlayıp sırt çantana yüklədim. Allah, öpürəm səni robot. Inventory aç. Oh, inventory budur deməli bizdə, hə? Inventor, incələ. Kateqori dəyişdir bunu. Aha, anılar. Anılar yoxdur. Nədir bu? Neyse, başa düşdüyüm. Inventor. Inventor da bu. Gən, incəliyə bir... Kolay iş. Merak etdiyin bir obje olursa bana göstərə bilirsin ya da başqalarına birilərinə denk gələrsən tabii. Şimdi çıxalım bu dairədən, hadi. Robot deyir ki, nəsə sualın yaransa məni çağır, kömək eləyim.
deyim sənə, yəni B12-yə göstər. Bu nədir? Bu anahtar, buradan çıxa biliriz artıq. Hə, oranı bildim. İncələmək. Hə, incələmək bu da. Ödəyi döndür. Ögeyi döndür. Aa, başa düşdüm. Bilirsiniz də, mənim türkçəm çox kötü. Getdik. Pisio pişiyə alışdı. Buradan sonra hara? Hə, anahtar budur. At. Kullanacaq öyğə seç. Seçdim. Getdi, açıldı. Feneri, oh! Ho-ho-ho, bu nə dala? Bu apartmandan çıxmamız gərək. Ana kapıyı deneyelim bir. Aça bilirim hər halə. Hə, yaxşı. Nə zor dala, buna bax. Burada nəsə var. 37-48 nəsə işarə. Der kod 37-48. Bura haradır ki belə? Nəsə gizli bir yerdir elə bil. Kod 37-48. Bunu haradasa yazmam gərək. Görürüm yazım bilərək harası. Safet qanı üstünə yazım. 37-48. 37-48. Lazım ola bilər 37-48 bizə. Yəni, sadəcə bu xəritə haran göstərir. Nöqtə çıxırsan oradan ora, orada da nəysə, yəqin ki bizə oyun göstərər onu. Çıx, çıx, çıx. Çünki mən eşitməmişəm bu oyunda nəsə gizlin bir... Oh, piyano. Hə, zor. Aç görüm amıq. Aa! Neçə idi? Hala 37-48. 37-48. Pisio, elə kod burada lazım idi. Yazmağa ehtiyac yox imiş. Qəşək. Opa. Vay, şuraya bax. Şu uzaqdakı asansör önəmli bir şeyə bənziyor. Yuxarı çıxmamız gərək, biliyorum. Deməli, tema nədir? Pişiklə robotdan necəsə əlaqə qura bilir? Danışa bilirlər. Getdik. Şəhər çox qəşək daha, yəni mənzərəsi falan. Burası fikir verin, qəribə nəsə bitib hər yerdə. Qırmızı yanır hər yerdə. Bir də o, çoxlu böcəklərin yuvasıdır deyəsən bu. Getdik. Oyun əlimi masaj elədi mənim. Aha. Aa, budur anılar. Dur biraz, hatırlıyorum. Dış dünya. Bu, bilirsiniz nədir? Bizim anılardakı şəkilimiz. Daha öncə oradaydım gibi geliyor bana. Burası gəldiyin yer mi? Bilmirəm. Birisinə oraya gedəcəyimə söz vermişdim, amma kimə söz vermişdim? Şu kart postal, duvar resmi ondan alınmış. Yanımızda alalım, hadi. Götür də, yaxşı götür. Məndə niyə tez-tez klaviatura keçir bu ekran? Yeni öğə alındı. Su anılar nədən var ki bəndə? Nərədən nasıl gəldi bunlar? Devam edəlim, hadi. Aha, robot real həyatı xatırlayır. Mənə elə gəlir ki, bu robot suni intellekt falan deyil, hansısa bir insanın öz şuurunu onun içində yüklənməsindən çıxmış bir şeydir. Yəni sözümün canı odur ki, robot böyük ehtimal hansısa bir insanın şuurudur. Yüklənib ora sadəcə. B12. Vitamin şeyinə oxşayır, vitamin adına oxşayır, B12. Vso, məncə odur yəni, məncə elə bəlkə də alimin özüdür, bəlkə də alimin özüdür. Çünki robot deyir ki, mən uzun sürə elektron... Dünyada qalmışdım, yəni elektrikdə ilişib qalmışdım. Yadınıza da ətrafdakı işıqları falan yandırırdı, kompüteri zad yandırırdı, pişik şəkli zad qoyurdu. O bizi başa düşürdü, görürdü. Sadəcə elektrikdə qalmışdı. Biz də onu elə bil ki, elektrikdən keçirdik balaca androidin içinə. Droidin daha doğrusu, dronun daha doğrusu. Getdik. Meh. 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 Düş aşağı deyən, yoxsa yuxarı getməliyəm, gözü yuxarıymış. Buradan yuxarı çıxmaq lazım deyil ki, yox aşağı. Siz heç aranı bıraxmaq istəmirəm. Aha, aşağıda yenə o həşəratlar. Bu nədir? Buna bax, arxamızda gəlir. Aaa!
Yerə düşüb ölürlər. Zordur ki hala. Yaxşı qırılın buradan. Day qorxulu deyirlər. Oh robot. Sən öl robot. Yaşayan robot. Varoşlar. Varoş nədə la? Oha. O məndən qorxdu yoxsa? Oha. Oha mıx, niyə elə elədin ki? Mən pişiyəm, miau. Qorxdu getdi uğraş. Qorxdu getdi. Belə bir mahnı da oxuyur. Oha, robotlar çox uymuş. Robotlar çox sağ qalıb deməli. Yəni sağ qalıb deyəndə robotlar var imiş. Bu nədir la? Alo. Buna bax, hamısı qorxur məndən. Deməli robotlar sırtı ki sağ qalıb, yəni robotlar çoxdur. Sağ qalıb deyəndə yəni biraz məntiqsizdir. Yəni işləyir robotlar hələ də. Və fikir verir insan paltarı zad geyiniblər. Özlərini insan kimi göstərirlər. O da özünü vəbşi rahib kimi göstərir. Buna bax. Mən pis deyiləm axı. Mən cici pişiyəm. Mən səndə nə işim var? Elə də karantin elan elədilər ki sırazı. Pişin gözlərinə nə oldu la? Ay, heç nə olmadı. Şıx imiş burası da. Tanış. Buna bax, onların dilində danışır. Kendilərinə özgü bir dilləri var gibi görünüyor, hə. Zurk deyilsin sən. Zurk nədə la? Zurk robot. Zurk. Zurk bəlkə balaca şeylər deyir. Buna bax. İşıq gözlərinə düşəndə gözləri elə parıldayır. Elə buna fikir verin, ətrafda karantin elan eləyiblər. Siren qoşublar, təhlükə sireni. Zurk yəqin ki, o balaca həşəratları deyir. Çünki bayaq gördü yaxı, həşərat robotu yiyirdi elə bil. Yox, deyiləm. Türünün aşına deyiliz. Türünə aşına deyiliz. Aşına nədir la? Köyümüzdə gəzə bilirsin kimsəyə yemədiyin sürəcə. Neynirəm mən ki, robot yiyənəm mən. Nəsə, deyir sənə düşmən deyilik də, babşım, qısaca. Kimisə yemədiyin müddətcə. Həb, so, elan elədi ki, rahat olun. Robotlar özlərinə kənd qurublar, fikir ver. Bunun kostyumuna zada bax. Aha. Xatırladım ki, şəhər Çin bir şəhərdən ilhamlanaraq götürülüb. Mühafiz ilə konuş. Kaybolmuşa benziyorsun. Nəyə ehtiyacın var? Bu nədir? Göstər görüm onu. Diş dünya rəsmi. Saçmalıq. Asansör çalışmıyor. Kimə sorsan buradan çıxmanın imkansız olduğunu bilir. Düş dünyalılar hariç təbii. Onların da hepsi göçdü gitti artıq. Momo dışında hepsi. İstərsən onunla da bir konuş, amma çıxıb getməkdən vazgeçdi artıq. Ən iyisi də bu zaten. Turuncu neon tabelaları binanın üst qatlarında yaşıyor. Oran deyir. Deyir yuxarı mərtəbədə adam qalıb. Nə? Deyir yuxarı o mərtəbədə orada adam var. Ya yox. B2-dən B12-dən yardım istə. Deyir ki, dış dünya, hamı köçüb gedib dış dünyaya. Buradan da çıxmaq mümkün deyil. Ayda, inanırsız şey oldu. Bir anlıq çatdı mənə ki, göy niyə belədir. Biz əslində şeydə deyilik, yerin üstündə deyilik, yerin altındayıq. Və bu patolog, və bəşim, qısaca yerin altındayıq. Və divara zada fikir verin. Bu da lift elə bil. Yuxarı qalxmaq üçün lift işləməlidir, bu lift. Ki, yuxarı qalxa bilək dünyanın üstünə. Belə çıxır ki, biz üst dünyadan düşdük bura. Və bizim hədəfimiz çölə çıxmaqdır, yəni yuxarı qayıtmaqdır. Və, ay Allah, bu nə zordur. Və deyir ki, turunun
yani insan nəzərdə tutur da, türü, insan türünün. İnsan türünün sonuncusu deyir orada yaşayır, amma o da köçmək istəmir, burada yaşayır. Ha. Yatır hamısı. Dur, bir dənə buranı bir əsə kəşf eləyək, tanış ol. Oo. Johan, adı Johan'dı bunun. Neden çıkacaksın ki oraya? Hiçbir şey yok orada. Anca. Asansöre binebileceğim mi sandın cidden? O şeyin bir kere bile çalıştığını görmedim. Üstelik yarın 374'üme basıyorum. Oha! Sabah 374 yaş olur bu robotun. Az kalsın devremizi patlatacaktın. Zurg sandık seni. Zurg büyük ihtimal balaca həşəratlardır yani dediğim gibi. Sıx görün bura. Çevir. Çoktan unutulup gitmiş atalarımız yumuşaklar bize bu şehri bıraktıklar. Yuvamız onların mirasıdır. Aa, fikir verin insanlarla robotlar diye bizim atalarımız yani insanlar buranı bize bırakıp gidip. Maraqlıdır. Gözlüyorum burada ne deyir. Çevir yorumu ne deyir. Bu renkleri yalnız atalarımız ayırt edebilir. Bir zamanlar dünyaya hükmettikleri söylenir. İnsanlar hakkında danışır. Muhafiz ile konuştuk da. Kaybol... Ay yox, bunu önce söhbət eləmişik. Neyse, B12'dan kömək istəyib yuxarı çıxmağın yolunu tapmalıyıq. Mən isə sizdə bu bölümdə sağollaşıram. Növbəti bölümdə görüşərik. The Stray deyil, sadəcə Stray'dir. Stray oyununa baxırsınız. Bu bizim Məsih. Məsih yuxarı çıxmağa çalışır. Robotların arasındayıq və deyilənə görə bir insan qalıb. Gedir o insanı tapmağa. Sağ olun. Növbəti bölümdə görüşənə dək.